sevimli güllər. Yay tətili idi. Bir gün dostum Teymur bizə gəlmişdi. Onunla filmə baxdıq, şahmat oynadıq, puzzle yığdıq. Sonra da xalçanın üstündə güləşməyə başladıq. Birdən ikimiz də zərblə masaya dəydik. Billur güldan masanın üstündən aşdı. Yerə çırpılan güldan çilik-çilik oldu. İçindəki su və qızıl güllər yerə dağıldı. İkimiz də çaşqın halda dayanıb baxdıq. Dedim, birazdan anam gələcək, bizə hirslənəcək. Mən qaçıb döşəmə silmək üçün dəsmal gətirəndə Teymuru qapıda gördüm. O dedi, Nihat, mən daha gedim, evdə narahat olarlar. Teymur gedəndən sonra öz-özümə dedim, belə də dost olar. Məni bu halda qoyub qaçdı. Ayrı vaxt, axşamacan bizdə qalıb oynayardı. Anam gələnəcən hər tərəfi təmizlədim. Sonra boş stola baxıb fikirləşdim. Görəsən mən nə idim ki, anam məyus olmasın? Qapını gülə-gülə açdım. Anamın üzündən öpüb çantasını aldım. Yumşaq başmaqlarını cütləyib qarşısına qoydum. Anam sevindi. Çox sağ ol oğlum, şükür, balam böyüyüb mənə qulluq edir. Otağa keçdi. Teymur görməyib soruşdu. Teymur niyə tez getdi? Anamın keyfi pozulmasın deyə heç də demədim. Sonra diqqətlə stolun üstünə baxdı. Vərəqdə rəsim çəkib, qəşəng rəqləmişdim. Vərəqi çərçivəyə salıb, stolun üstünə billur güldanın yerinə qoymuşdum. O şəkli əlinə alıb, heyran-heyran baxdı. Oğlum, nə gözəl çəkmişsən, bunlar mənim gördüyüm ən gözəl qızıl güllərdir. Gözlədim ki, anam billur güldana qoyduğu gülləri soruşacaq. O isə heç nə demədi, gülümsəyib mətbəxə keçdi. Axşam Teymur anası ilə bizə gəldi, əlində bir dəstə qızıl gül vardı.